Elvizadə hər şey. Oğlanın atası bunu almaq istəmirdi. Mən almaq. Məndən xoşu gəlirdi. Allah haqqı. Nəsə oğlan indi mən həmişə bacı gözü ilə baxıb deyir. Qızların içində olmuşam da bütün günü. Yəni lomon gözlə baxmıram. Almadı məni. Atası da deyir ki, indi baxmırsan sonra baxarsan da. Dedi, yo yo mən ona gözlə baxmıram. Nəsə sözüm onda yox. O belə getdi, mən belə getdim. Yazıq mən o qədər arı yolda görmüşdü ki, onun qonşusu ilə danışırdım da Naxçıvanlı. Arı yolda görüşürdüm. Gedirdim onlardan gedib. O məni alandı da, atıb yaşamayacaq. Neyse, nə bilir, atasına da deyə bilmir ki, ay ata, bu qonşu ilə cükkiləşir, mən bunu necə alım? Neyse, sözüm orada yox. O vaxtı qız vaxtından danışıram. Birliyi Naxçıvanlı oğlanla danışırdım. O da tanıyırdı. Neyse, oğlan bunu aldı. Kişi bunu aldı. Hicablı almaq istəmirəm. İraq yaxşı hicablılardan qorxuram. Afris olurlar. Bu valla başı bağlı gəlib bizi öldü, evimizi dağıdacaq. Mən bunu bu qızdan gözüm su içmir. Boyu da balaca idi. Kişi nəsə bundan gözü su içmirdi. Kişi Moskvada işləyir. Görəndə bilirdi o kim kimdir. Nəysə bacı, nə başınızı ağrıdım. Bunlar evləndilər. Qız üstünə bir müddət keçdi. İki mərtəbəli evdi, deyir gedək tək qalaq. Bacılar ikisi də ərdə. Bir dənə fağır ana da aşağıda bütün gün oturur kuxnada. Ata da Moskvada. Bir dənə evdə gəlinsən də dılğır. Bir dənə evin içində yaşaya bilmədi o adam. Bu boyda evdən gəlib Allah haqq getməsin. 12 otaqlı evdə qala bilmədi iki mərtəbəli evdə. Oğlanı deyir ki, çıxaq evə, çıxaq başqa evə, çıxaq başqa evə. Axırda ayrıldılar. Bir-birlərini yoldular, qoydular ora. Qız baldızını, baldız qızını çırdılar bir-birlərini. Oğlandan ayrıldılar. Götürdü evdən 10 minlik qızıllar da çıxdı getdi. Heç nə də bunlara vermədi. Qəşək bunların başını oyundaşdı. İndi başını açıb özü üçün yaşayır. Bu da hicablı.